Hörmətli izləyicilər, yeni bir təmirli mənzildə hamınızı xoş gördük. Bugün sizə Yasamal rayonu Yeni Yasamal qəsəbəsinin düz mərkəzində qanuni iki otaqlı, təmirli və təmirdən sonra yaşayış olmayan bir mənzili təqdim edəcəm. Mənzil yeni çıxıb təmirdən, təmirdən sonra yaşayış olmayıb, sənəd çıxarış kupçadır. Qanuni iki otaq 75 kvadrat metr ümumi sahəyə malikdir. Mən mənzili sizlərə təqdim edeyim. Bura mənzilin giriş hissəsidir, giriş qapımızdır. Giriş koridor hissəmiz və mətbəximiz yer qranitdir və isti döşəmədən ibarətdir. Təmir zamanı bahalı və keyfiyyətli materiallardan istifadə olunub. Burada bizim mətbəximiz yerləşir. Gördüyümüz gibi mətbəximizin eyvanı var, eyvanımıza çıxışımız var və eyvanımıza kombi bataryamız quraşdırılmış vəziyyətdədir. Burada mənzilin yataq otağı yerləşir. Burada mənzilin sanitar qovşağı yerləşir. Sanitar qovşağımızda aksesuarlarımız quraşdırılmış vəziyyətdədir. Burada isə mənzilin qonaq otağı yerləşir. Geniş ölçüyə malik qonaq otağımız var. Mənzil haqqında bir də ümumi məlumat verim. Mənzil Yasamal rayonu Yeni Yasamal qəsəbəsi Dadaş Bünyadzadə küçəsində Yeni Yasamalın düz mərkəzində 16 mərtəbəli yeni tikili binanın 4-cü mərtəbəsində 75 kvadrat metr ümumi sahəyə malik, qanuni iki otaqlı, təmirli və təmirdən sonra yaşayış olmamış bir mənzildir. Sənəd çıxarış kupçadır. Mənzilin qiyməti 105 min manat başlanğızdır. Yəni bu qiymətə Yeni Yasamalda qanuni iki otaqlı bu cür təmirli mənzil yoxdur. 105 min manat başlanğıc qiymətdir. Kupçası var. Dövlət ipotekası təsdiqlənibsə dövlət ipotekasına yararlıdır. Real alıcılara yerində danışıqdan sonra endirim olunacaqdır. Bu və digər satışlı olan mənzillərdən xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olub videolarımızı bəyənə bilərsiniz.